Salam, əziz həmkarlarım və təhsil ulduzu müsabiqəsinin təşkilatçıları. Mən bugün sizə qiymətləndirmə vasitəsi olaraq test tapşırıqlarının hazırlanmasından danışmaq istəyirəm. Niyə məhz test tapşırıqları? Biz bilirik ki, qiymətləndirmədə çoxlu miqdarda üsul və vasitələr var. Lakin müəllimlər İstər diaqnostik, istər formativ, istərsə də xüsusilə də summativ qiymətləndirmədə test tapşırıqlarına çox üstünlük verirlər. Bunun səbəbləri çoxdur. Ən əsas səbəblərindən biri isə tələbə qəbulunda test tapşırıqları ilə biliklərin yoxlanılması əsas yerdə durduğuna görədir. Yəni, yalnız bu yolla gedir. Ona görə də qiymətləndirmədə testlərin tərtib olunması və test tapşırıqlarına istifadə olunması müəllimlər tərəfindən əsas istiqamətdə istifadə olunur. Mən test tapşırıqlarının hazırlanması təcrübəsi çox çətin bir prosesdir. Bu prosesdə özümün bir həm təlimçi kimi, eyni zamanda bir müəllim kimi qazandığım təcrübəmlə sizlərlə bölüşmək istəyirəm. Bu test tapşırıqlarının tərtib olunması mənim uzun bir axtarışım nəticəsində, yəni zaman-zaman əldə etdiyim bilik və bacarıqlarım hesabına əldə olundu və mən yaratdığım bu tapşırıqları üçüncü qrant müsabiqəsinə, Təhsil Nazirliyinin hər il keçirdiyi qrant müsabiqəsinə təqdim etdim və çox sevindirici haldır ki, mənim üçün bu müsabiqənin qalibi oldu. Hal-hazırda 6, 7, 8 və 9-cu siniflər üçün bütün tədris vahidlərini əhatə edən summativ qiymətləndirmə vasitələri hazırlanıb və müəllimlərin istifadəsinə verilib. Burada isə istədiyim odur ki, bu cür tapşırıqlar yalnız biologiyadan yox, digər fənlərdən də olsun. Eyni zamanda bunların daha çox alternativ variantları olsun ki, yaxşıların yaxşısı daha da istifadə olunmuş olsun. Tapşırıqlarını yaradarkən müəyyən ardıcıllığa diqqət eləmək lazımdır. Mən bu ardıcıllığı plan addımlar şəklində vermişəm. Həmin addımları bir-bir sadalamaqla sizin də bunları nəzərinizə çatdırmaq istərdim. Birinci addım test tapşırıqlara hazırlanarkən tədris vahidində reallaşdırılacaq standartların müəyyənləşdirilməsidir. Məsələn, mən bitkilərdə bir generativ orqanlar tədris vahidinə aid test tapşırıqlara hazırlanmasını bir növ sizinlə bölüşmək istəyirəm. Və burada iki dənə standart var. Canlıların quruluşunu təsvir edir, bioloji proseslərin xüsusiyyətlərini sadalayır. Deməli, burada olan standartlarda olan biz bilik və bacarıqları müəyyənləşdirib, bunun əsasında test tapşırıqları təqdim etməliyik. İkinci addım test tapşırıqlarının səviyyələrinin müəyyənləşdirilməsidir. Təbii ki, biz bu səviyyələri müəyyənləşdirərkən Azərbaycan Respublikasının ümumi təhsil sistemində qiymətləndirmə konsepsiyası və bu konsepsiyadan çıxış edərək müxtəlif dövrlərdə ən azından 2018-ci il 28 dekabrda qəbul olmuş son təlimata əsaslanmalıyıq. Bu təlimatda bal sistemi, səviyyələr çox aydın şəkildə göstərilib və burada testlərin 4 səviyyədə müvafiq ballarla qiymətləndirilməsi və 100 ballıq 100 ballıq sistemlə şagirdlərin biliklərinin qiymətləndirilməsi nəzərdə tutulub. Yəni, təbii ki, biz müəllimlərin əksəriyyəti bu təlimatla tanışdı və bunun üzərində çox dayanmaq istəmirəm. Keçirəm üçüncü addıma. Üçüncü addımda test tapşırıqlarının sayının müəyyənləşdirilməsidir. Təbii ki, burada müəllim tədris vahidinin böyüklüyünü, materialın böyük və kiçikliyini və digər amilləri nəzərə ala bilər. Amma mən ən çox 21 və 23 suallıq testlərin tərtib olmasına üstünlük verirəm. Çünki suallar çox olduqca ballar, yəni hər bir suala verilən ballar aşağı düşür. Məsələn, mənim şagirdlərim 10 suallıq testləri istəmirlər, sevmirlər. Bunun da səbəbi odur ki, 10 ballıq testlər olanda testlərdən bir neçəsi 20 balla qiymətləndirilməli olur.
Həm 20 ballıq testləri tərtib eləmək çox çətindir. Eyni zamanda şagird hər hansı bir suala düzgün cavab verməyəndə artıq onun yüksək qiymət alma ehtimalı aşağı düşür. Ona görə də çalışmaq lazımdır ki, testlərin sayını artıraq. Yenə də bayaqları qeyd elədiyim ki, testlərin sayını artırsaq, biz həm şagirdlərdə biliklərin daha çox bilik və bacarıqları, daha çox bilik və bacarıqları yoxlamış olacaq. Eyni zamanda qiymətləndirmənin düzgün aparılmasına şərait yaradacaq. Sadəcə olaraq müəllimlərin bəziləri burada zaman söhbətinə istinad edirlər ki, zaman az olur, amma zaman az olmur. Standartları, dünya standartlarına, yaxud tələbə qəbulunun hər bir testdə ayırdığı vaxt standartını nəzərə alsaq, bizim yetərincə vaxtımız olur, çünki bir testin cavablandırılması 1 dəqiqə yaxud dəqiqə yarım nəzərə alınır. Və buna görə də mən 21-20 suallar test tapşırıqları tərtib edərkən səviyyələri burada bu cədvəllərdə göstərmişəm. Birinci səviyyəyə 2-3 ballıq testlər daxil olur, yəni 21 suallıqlarda. Və birinci səviyyə bilmə və anlama bacarıqları yoxlanılır, yəni idrak fəaliyyətinin. İkinci səviyyə tətbiq və təhlil, idrak fəaliyyətinin tətbiq və təhlil bacarıq və fəaliyyətlərini müəyyənləşdirir. Üçüncü səviyyə sintez, dördüncü səviyyə isə dəyərləndirmə. Yenə də burada 2018-ci ildə qəbul olunmuş təlimata əsasən bal sistemi və sualların sayları verilib. İkinci cədvəldə isə 23 suallıq testlərin bal sistemi və bunlara uyğun olan bilmə və bacarıqlar, üzr istəyirəm, bacarıqlar nəzərə alınır və bu iki cədvəldən hansını istəsəz, onun əsasında siz apara bilərsiniz. Dördüncü addım isə test tapşırıqlarının balının müəyyənləşdirilməsidir. Test tapşırıqlarının balını müəyyənləşdirərkən yenə də biz standartlara üstünlük verəcəyik. Xüsusilə də alt standartlara. Alt standartlar bilirik ki, həm bilik, həm də fəaliyyət hissədən ibarətdir. Həmin alt standartın bilik və fəaliyyət hissəsini ayırdıq. Deklarativ, prosedural, konseptual, yəni burada iki standart göstərilir və bunları da eyni zamanda idrak fəaliyyətinin bacarıqlarına böldük. Bilmə və anlama 1-ci mərhələ 2 ballıq, tətbiq və təhlil 5 ballıq, sintez 6 ballıq, dəyərləndirmə 10 ballıq. Yenə də görəndə bilmə və anlamaya 10 sualdır, çünki 20 balı əldə etməliyik. Tətbiq və təhlil 5-6 sualdır, çünki 30 balı burada biz təmin eləməliyik. Sintez mərhələsinə aid olan, yəni 6 ballıq testlərimiz 5 ədəddir, yenə də 30 balı təmin eləyirik. Dəyərləndirmə 10 ballı, 2 sualdan ibarət olacaq ki, burada da biz 20 balı təmin etmiş olacağıq. Gəldik 5-ci addıma, test tapşırıqlarının tərtibi. Test tapşırıqları tərtib edərkən adətən mən 3 və ya 4 variantda testlər hazırlayıram və testlər də hazırlanarkən mütləq simmetrikliyə riayət olunmasına üstünlük verirəm. Söhbət nədən gedir? Yəni niyə 3-4 variant? Axı təbii ki, summativ qiymətləndirmədə dərsdə iştirak etməyən şagirdlər olur. Onlara işlənmiş testləri verəndə burada köçürmə ehtimalı, eyni zamanda bir şagirdin, yəni şagirdlərin o hüquqları pozulur. Ona görə də bir də köçürmə ehtimalının az olması üçün testlərin nə qədər mümkünsə variantda tərtib olunmasına üstünlük verirəm. Bir də burada bir şey nəzərdə çatdırmaq istəyərdim ki, testlər tərtib olunarkən onların ağırlıq dərəcələri müəyyənləşdirərkən testin açıq və yaxud qapalı, ondan başqa çox cavablı yaxud tək cavablı olması da böyük rol oynayır. Çünki açıq suallar daha çətin suallardır. Və siz burada A variantını qeyd eləmişəm. A variantındakı birinci sualla B variantındakı yaxud C variantındakı birinci suala baxanda tam simmetrikliyi görmüş olacaqsınız. Əgər birincidə çiçəyin, tam çiçəyin hissələri tələb sayılması tələb olunursa, burada isə bir cinsli çiçəyin hissələrinin sayılması tələb olunur. Bundan başqa testlər tərtib olunarkən sadə testlərə, deklarativ biliklərə,
ve bilme, anlama mərhələsinə aid olan biliklərə üstünlük verilir. Testlərə diqqət eləsəz görəcəksiniz ki, 10 ballıq testlərdə cavabların sayı çoxdur. Bayaqlarda dedim ki, 10 ballıq testləri tərtib edərkən adətən belə bir şərtdən özümə əməl eləməyə üstünlük verirəm ki, hər 10 ballıq suallarda 5 dənə düzgün cavab olsun. 5 cavabın, əgər şagird birini də olsa cavab verirsə, ona yenə də bal düşür. Yəni, burada da yenə də şagirdin xeyrinə məsələ həll olunmuş olur. Eyni zamanda mən testləri tərtib edərkən, hər bir testin sonunda cavab yoxlama kartının tərtib edilməsinə üstünlük vermişəm. Ona görə ki, hər bir test, yəni buna bir də qayıdacağım, təhlil olunanda mümkün olan variantlar müəllim tərəfindən nəzərə alınmalıdır. Yoxlama kartından başqa bir də testlər rənglidir, şəkillidir və bu çox böyük məsrəf tələb edir deyə hər dəfə çıxananda. Bu testlər bir dəfə çıxarılır, lakin şagirdlər testin cavabını cavab kartında işarə etməklərinə şərait yaratmaq üçün cavab kartları da hazırlanır. Testlər yenə də simmetrikliyə rəayət olunmalıdır. Testlər hazırlanandan sonra bir də 6-cı addım olaraq test tapşırıqlarının meyarlara uyğunluğu bir daha təkrar araşdırılmalıdır. Bu zaman meyarlar, yaxud standartlar bir də nəzərdən keçirilməlidir. Açıq sualların variantları müəllim tərəfindən öncədən hazır olunmalıdır. 10 ballıq sualların düzgün cavabların sayından asılı olaraq minimal və maksimal ballar nəzərə alınmalıdır. Tərtib olunan testlər təkrar-təkrar istifadə olunması üçün bayaqları dediyim kimi cavab kartları hazırlanmalıdır. Bundan sonra isə 7-ci addım, yəni nəticələrin təhlili. Təbii ki, nəticələrin təhlili həm summativ qiymətləndirmədir, diagnostikdir, ya formativ qiymətləndirmə aparılmadığı zaman və ondan sonra da aparıla bilər. Yəni, bu zaman biz mütləq diqqət eləməliyik ki, tədris vaidinin standartları hansı səviyyədə reallaşdırılıb, mənimsənmədə olan boşluqlar nədən ibarətdir, variantlar arasında simmetriklik nə dərəcədə gözləndirilir, qiymətləndirmədə şəffaflıq, ədalətli prinsipi gözlənilibmi? Yəni, xüsusilə də bu simmetrik sualların tərtibində özünü çox rol oynamalıdır və qiymətləndirmədə inkişaf etdirici prinsip özünü göstərirmi? Yəni ki, testlər yalnız yoxlayıcı yox, eyni zamanda öyrədici xarakterdə daşıyır. Şagird bu prosesin özündə də belə öyrənilir. Və beləliklə, müəyyən qədər biz, mən sizə bu qısa bir zamanda testlərin tərtibi haqqında məlumat verdim. Diqqətinizə görə təşəkkür edirəm.